Birinci Qarabağ müharibəsi zamanı Füzuli rayonunun Çimən və Çuvarlı kəndləri uğrunda gedən döyüşlərdə itkin düşən Muğan Gərayoğlu Əliyevlə vida mərasimi keçirilib. APA-nın yerli bürosunun xəbərinə görə şəhidin nəşinin qalıqları Xocavəndin Edinli kəndində kütləvi məzarlıqda aşkarlanıb və 32 ildən sonra Füzuli şəhərində torpağa tapşırılıb. Şəhid Muğan Əliyevin nəşi 2-ci Mahmudlu kənd məscidinə gətirilərək vida mərasimi təşkil olunub. Mərasimdə şəhidin ailə üzvləri ilə yanaşı, rayon rəhbərliyi, müharibə iştirakçıları və ictimaiyyət nümayəndələri iştirak edib. Şəhidin nəşinin qalıqları işğaldan azad olunan Füzuli şəhərində qəbristanlıqda torpağa tapşırılıb. Qeyd edək ki, Muğan Gərayoğlu Əliyev 1958-ci ildə Füzuli rayonunun Çimən kəndində dünyaya göz açıb. Birinci Qarabağ müharibəsi başlayandan döyüşlərə qoşulub. 1992-ci ilin aprelin 12-sində Füzuli rayonunun Çimən və Çuvarlı kəndləri uğrunda gedən döyüşlər zamanı itkin düşüb. Daha sonra ailə üzvləri ondan xəbər ala bilməyiblər.